nəfərin atası rəhmətə gedir, həyatdadır. Oğulu gəlir mollanın yanadır ki, mollamı, bir də məni atama Quran oxuya bilərsən? Deyir, Quran oxuya bilərəm. Denən görüm əvvəl oğul, sənin atan namaz qılırdı? Deyir, o, namaz qılmırdı, amma namaz qılanlara baxıb ləzzət alırdı. Aha. Deyir, bəs oruç tuturdu? Deyir, oruçda tutmurdu, amma oruç tutanlara baxıb ləzzət alırdı, rəğ getirdi. Deyir, ay mollam, indi mənim atam cənnətdə ola, cəhənnəmdə. Deyir, oğlum, sənin atan cənnətdik deyil, cəhənnəmdədir, amma cənnətdə olanlara baxıb ləzzət alır.